burada çox faktorların rolu vardır. Məsələn, irsiyyətdən tutmuş, həyat tərzinə qədər, insanın həyat boyu məruz qaldığı müəyyən amillərin təsirinə qədər, fiziki gərginlik, emosional gərginlik, xəstənin keçirdiyi yanaşı xəstəliklərin olması, sonra zərərli vərdişlərin rolu ola bilər və s. Yəni, bir konkret fikir söyləmək heç şübhəsiz çətindir. Yəni, ancaq müəyyən faktorların rolu vardır. Məsələn, anevrizması, bayaq dediyim kimi, beyin damarlarının anevrizması olan bir xəstədə yüksək arterial təzyiqin olması və yaxud bu təzyiqi artıracaq faktorların olması, məsələn, stres, məsələn, fiziki gərginliyin olması, arterial təzyiqi qaldıracaq digər xəstəliklərin olması bunun partlamasına gətirib çıxardan faktordur. Yenə deyirəm, zərərli vərdişlər, məsələn, siqaret çəkmə və yaxud alkoqol aşırı dərəcədə qəbulu, bu da yəni həmin anevrizmaların partlamasına şərait yaradan faktorlardan biridir. Bu, beyin şişlərinin ölçüsündən asılıdır, beyin şişlərinin yerləşmə yerindən asılıdır. Demək, çox faktorlardan asılıdır, heç şübhəsiz. Qeyd edeyim ki, birincisi, müasir yanaşma, kifayət qədər təhlükəsiz yanaşma metodlarının işlənilib hazırlanması, müasir optik cihazlar, müasir qan saxlama vasitələrinin istifadəsi bu xəstəliklərin, yəni bu cərrahi əməliyyatlardan sonraki nəticələrin yaxşılaşmasına zəmin yaradan amilləridir. Və bu xəstələrin böyük əksəriyyəti sizə deyim ki, adətən sağalma ilə çıxıb gedirlər. Amma təbii ki, elə şişlər var ki, məsələn, ölçüsünə bağlı, mən sizə bir şey də qeyd edeyim ki, artıq beyin cərrahiyyəsində tam radikallıq, yəni nəyin bahasına olursa olsun şişin çıxarılması anlayışı artıq yoxdur. Çünki bugün cərrahiyyə alternativ digər üsullar da vardır. Məsələn, radioterapiya vardır, radio cərrahiyyə vardır, sonra kimyəvi terapiya vardır. Bəzən, demək, beyində funksional vacib zonalar var. Məsələn, nitq mərkəzi var, əlin, ayağın hərəkət hissiyyat mərkəzi var, demək, görmə mərkəzi var və yaxud insanın vacib funksiyaları, onun huşunu, nəfəsini, digər həyatı vacib funksiyalarını idarə edən nahiyələr var. Həmən nahiyələrə qonşu və yaxud həmən nahiyələrdə olan şişləri çıxardarkən biz o şişin yəni ziyansız hissəsini, yəni xəstəyə ziyan vermədən maksimal hissəsini çıxardırıq. O yerdəki bu xəstəyə ziyanı ola bilər, yəni dediyimiz hissəsini isə xəstələrdə saxlayırıq və bugün dünyanın hər yerində də belə edirlər. Və o xəstə növbəti etaplarda isə digər müalicə üsullarından istifadə edir. Məsələn, radio cərrahiyyədən istifadə edir, şüa terapiyasından istifadə edir, kimyoterapiyadan istifadə edir. Bu isə insanların yəni xəstəlikdən sonra daha keyfiyyətli ömrünü davam etdirməsinə zəmin yaradır.